məhsulların bizə satırlar azmış ki, makinasını da satmaq istəyirlər. Tamam, nə deyirəm? Yadınıza salmaq istəyirəm ki, sərgi, qapı, pəncərə, şüşə, profil və onu istehsal edən makinalar, dəzgahlar və digər hər şey nümayiş olunur. Və onu da hatırlatmaq istəyirəm ki, mənim Çində bacarmadığım bir şey yoxdur. Sadəcə bəzi şərtlər var. Hər iki tərəfi görərsə, canla, başla əməkdaşlıq edərik. Sərgidə əsasən Çinlilər iştirak edir. Demək olar ki, bu iç bazarın sərgisidir. Çoxlu sayda zavodlar miqyasında texnika var. Yəni makinalar. Bu profillərə naxış vuran, barkod vuran makinadır. Bunu bilmirəm nədir, amma çox maraqlıdır. Mexaniki işlərdə insanı əvəz edən robotdur. Görs profilləri qoyur ora, qaytarır yerinə qoyur, sonra şurupları bağlayır. Sərgiyə ilk başda girəndə gördüm orada lagun da qoyurlar, nə bilim sverlo, drill, nə bilim qapı ruçkaları, qapı petliyaları, dedim əşi. Nəsə maraqsız bir şeydir, amma həqiqətən innovativ bir şeylər var burada. Budur innovativ məhsul. Həm günəş işığı ilə işləyir, həm də Dostlar, bu isə KFDK Bu normalda paneldir və bu LED-lər içinə quraşdırılıb. Artıq proyektora ehtiyac qalmır. Düzdür, indi bahadır, 1 kvadrat metri $1000. Amma yeni bir şeydir. How are you?但是 you want to or in this 你说中文也可以. Adam ingilis dilində danışmaq istəyir. Deyirəm ki, danış. Çincə bir görəm ki, belə biraz mənim kimi ingilis dilində danışır. 我中文在广州学的。哦，你们买这个老广州玻璃是不是？对对对，好的。 Çin haqqında sizə bir məlumat vermək istəyirəm dostlar. Ümumiyyətlə Çinlilər özlərinə çox keyfiyyətli mal seçməyə çalışır. Sərgidə xarici demək olar ki, yoxdur. Amma məhsulların keyfiyyəti yüksəkdir. 搞完之后怎么样？打完还有哦，我知道，这个双面玻璃是吧？对。好的，谢谢。 2 qat şüşə satır bu şirkət və onun makinası. Su keçirməyən. Növbəti bir neçə şirkət göydələnlər üçün şüşələr, plastiklər, birləşmələr və digər komplektasiya təklif edir. Göydələn tikməyə fikriniz varsa, müraciət eləyin, bir yerdə tikək. Həyatda olduğu kimi sərgidə də müşahidə edirəm ki, Çinlilər özünə keyfiyyətli mal istəyir və nümayiş edir. Xaricilər isə tam əksinə. Dostlar, mən sizə hatırlatmaq istəyirəm ki, Çində, hi, hello, 16-cı ildir Çində yaşayıram. Çin dilində danışıram, Çinliləri başa düşürəm və B2B hər növ xidmət göstərirəm. Və mən rəsmi işləməyə daha üstünlük verirəm. Sağ olun. Gələn görüşlərə qədər. Bay bay.